Cəlilabad rayon sakini Toğrul Rizvanlı onu və qardaşını rayon polis şöbəsində döydüklərini iddia edib. O, bu barədə sosial şəbəkələrdə məlumat yayıb. Bildirib ki, Cəlilabad rayon polis şöbəsinin rəis müavini Rövşən Quliyev onun əlini və qollarını bağlayaraq işgəncə verib. Mənim boynuma təpişlə vurdular, başım yerə dəydi. Kanal 13 xəbər verir ki, oxu az məsələ ilə bağlı Daxili İşlər Nazirliyinə müraciət edib. Hüquq mühafizə orqanlarından bildirilib ki, Cəlilabad rayon sakini Toğrul Rizvanlı polis şöbəsində döyülməsi ilə bağlı səsləndirdiyi fikirlər həqiqəti əks etdirmir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Lənkəran regional qrupundan verilən məlumata görə Bakı şəhər sakini olan bir nəfər şəxs Cəlilabad rayon polis şöbəsinə ərizə ilə müraciət edərək rayon sakini olan Toğrul Rizvanlının onun həyat yoldaşına zəng edərək etikadan kənar ifadələr işlətdiyini, bunun səbəbini öyrənmək üçün həmin şəxslə görüşdükdə isə Tahir Rizvanlının bir neçə tanışı ilə birlikdə onu vuraraq xəsarət yetirdiklərini bildirib. Müraciətlə əlaqədar Cəlilabad rayon polis şöbəsinin təhqiqat şöbəsində aparılan araşdırma zamanı Tahir Rizvanlı şöbəyə dəvət olunub, qardaşı ilə birlikdə Cəlilabad rayon polis şöbəsinə gələn həmin şəxs şöbənin inzibati binasına daxil olan kimi uca səslə nalayiq ifadələr işlədib. Bu zaman onu intizama dəvət edən polis əməkdaşlarının üzərinə hücum çəkərək onların ünvanına xoşagəlməz ifadələr işlədib. Xidməti otaqlardan birində stolları aşıraraq normal xidməti fəaliyyətin pozulmasına yönəlmiş hərəkətlər edib. Qeyd edilib ki, faktla bağlı Cəlilabad rayon polis şöbəsinin istintaq bölməsində araşdırmalar aparılır.